Salam, hər vaxtınız xeyir olsun. Bu günləri Məhəmməd Füzuli mövzusunda olan sınağın izahına birlikdə baxırıq. Bizdə nə istəyir? Uyğunsuzluğu. Yəni, biz səhvi seçməliyik, düzdür. İndi gəlin, səhvi sizlə birlikdə seçək. Deyir, Leyli və Məcnunun poeması ana dilindədir. Bəli, bu düzdür. Həftəcam fars dilindədir. Bu da düzdür. Mətləl eytiqat ərəb dilindədir. Şikayətnamə ana dilindədir. Amma söhbətül əsmar ana dilində olan əsərdir. Bu əsər fars dilində deyil. Ona görə düzgün cavabımız deyil variantıdır. Müəllifin ərəb dilində olan əsəri, bilirsiniz ki, ərəb dilində olan əsəri mətləl eytiqat əsəridir. Yəni C variantı olacaq. Poema ilə bağlı səhv fikri. Əsərin baş qəhrəmanı Məcnun obrazdır. Düzdür. Poemada cəmiyyətlə konflikt olunan obraz Məcnun obrazıdır. Bu da düzdür. Sonra, əsərdəki Leyli obrazı cəmiyyətin təzyiqlərinə tam təslim olmuşdur. Xeyr, bu yanlış fikirdir. Zahirən elə görünsə də, əslində tabi olmayıb. Düzgün cavabımız C variantı olacaq. Əruz vəzin həzəc bəhrində yazılıb. Bu da düzdür. Leylin anası mənfi sürət deyil, bəli. Yəni, biz Leyliyə elədiklərinə görə onu mənfi sürət götürə bilməli. Çünki dövrün qanunları, dövrün xüsusiyyətlərini nəzərə alsaq, o dövr üçün Leylin anasının etdiyi tam normal idi. Təbii ki, normal bir şey etmir, amma yəni, bu etdiyinə görə onun anası mənfi xüsusiyyətini götürmək olmaz. Leyli sürəti ilə bağlı. Mənliyini, saf eşqini qoruyan obrazdır. Bəli, doğrudur. Razılığı olmadan İbn Səlama ərə verilir, düzdür. Sevmək görünmür, bəli. Digər qızlara tamamilə dəhşətli görünür, amma ona dəhşətli görünmür. Çətin sınaqları əzab əziyyətlərə düzdür. Yəni, sirdaşı anasıdır, xeyr. Bu, yanlış fikirdir. Düzgün cavabımız D variantı olar. Rindi Zahid əsəri ilə bağlı doğru fikri bizdən istəyir. Biz bilirik ki, bu əsərdə əsərdə, yəni digərlər başqa xüsusiyyətlərə aiddir. Burada əsərin əsasında insana həyat haqqında fərqli baxışların mübahisəsi dayanır. Yəni düzgün cavab C variantı olacaq. Füzulinin əsərləri içərisində verilə bilməz. Rindi Zahir, Mətləl Eytiqat, bədii əsərləri yəni istəyir bizdən. Biz bunların içərisində bədii əsər kimi, deməli, C variantını, mətləllə etiqat əsərini götürəcək. Çünki o fəlsəfə əsərdir. Düzdür. Baxın, diqqət edin. Sizə demir ki, Füzulinin əsəri deyil. Bu cümləni işlətmir. Sadəcə deyir ki, bədii əsəri deyil. Ona görə də sualı diqqətlə oxuyun. Düzgün cavabımız C variantı olar. Leyli və Məcnun Əruzun Həzəc bəhrində yazılmışdır. Bəli, doğrudur. Poemada təsvir və müfadə vasitələrindən mükəmməl şəkildə istifadə olunmuşdur. Düzdür. Yeri gəldikcə obrazlar öz münasibətini bildirib, düzdür. Ana dilində yazıb, düzdür. Poemada şairin sufi görüşlərinə yer verilməmişdir. Müəyyən qədər də olsa, burada sufi görüşlər var. Ona görə də biz deyə bilmərik ki, sufi görüşlərinə yer yoxdur. Düzgün cavabımız Y variantı olacaq. Birinin dili şikayətnamə fars dilində mi yazılmışdı? Xeyr, şikayətnamə ana dilində yazılmışdı. Cavabımız A-dır. Digər variantlara yenə də baxaq. Leyli Məcnun ana dilindədir, Mətləl Eytiqat ərəb dilindədir, Bəngü Badə Qidə Şuada ana dilindədir, Həftəcan fars dilindədir. Düzgün cavabımız A variantıdır. Danışdığı obyektlər, danışdığı obyektlərə baxsaq, görəcəksiniz, əsər doxumusuzsa Şam, Pərvanə və Aynan o öz dərdini danışır və özünü onlarla müqayisə edir. Hansı xüsusiyyətlər Füzuli yaradıcılığına aid edə bilməz? Əsərlərini 3 dildə yazıb. Bəli, ana dilində, ərəb dilində və fars dilində yazıb. Həm lirik, həm epik. Düzdür. Ərəb dilində yazılmış fəlsəfə əsər müəllifidir. Bu da düzdür. Əsərlərini həm əruzə, həm heca vəznində yazmışdır. Xeyr, heca vəznində əsəri yoxdur. Yalnız və yalnız əruz vəznində yazıb. Şikayətnamə əsəri məktub şəklində ana dilində yazılıb. Bu da doğrudur. Düzgün cavabımız D variantı olacaq. İlk alleqorik poema müəllifi Söhbətül Əsmardır və biz də bunu kimin yaradıcılığında görürük? Təbii ki, Füzuli yaradıcılığında müşahidə edirik. Söz əsərində belə bir fikir yoxdur. Çox söz bilən, çox danışan adam şahlara bərabərdir. Belə bir fikir yoxdur. Amma digər vənətlərə baxaq.
Söz sözlər xəzinəsinin xəzinədarıdır. Bu düzdür. Sözü qədrini doğru söyləməklə onun qiymətini artırırıq. Bu da düzdür. Bədənin tərkibi sədəfdirsə, şahanə incisi sözdür. Bu da düzdür. Söz həmişə ağzın sirrini xalqa aşkar edir. Bu da düzdür. Amma onu şahlara mı bərabər edir? Belə bir fikir əsərdə verilməyib. Deməli. Aha. 13-cü sualımıza baxırıq. Hansı obraza aid fikir yoxdur? Düşüncə tərzi zəmanəsinin əxlaq və davranış normalarına tamamilə fərqli olan bu obraz cəmiyyətdə müxalif mövqedə dayanır. Söhbət kimdən gedir? Söhbət deməli, Məcnun obrazından gedir, yəni A variantı buna düzdür. Dövrün feodal qayda qanunlarına və sərindir cümləni özünüz oxursunuz, sadiq qalır. Burada söhbət Leyli obrazından gedir, C. Bu obraz Leyli ilə bağlı xəbəri qorxu içində qarşılır. Kim idi bu Leyli? Nanası idi? B. Təsadüfən görür, aşıq olur İbn Səlam. Deməli, Məcnun atasına aid heç bir fikir yoxdur. Düzgün cavabımız Y variantı olur. Leyli Məcnun Nizami Gəncəvdə də var, bilirsiniz, Füzulidə də var. Və biz indi uyğunsuzluğu istəyir. Birə verilib ki, fars dilindədir. Bəli, düzdür bu. Çünki Nizami Gəncəvin əsəri fars dilindədir. Füzulinki ana dilindədir. Üçə də verilib ana dilindədir. Deyir ki, sufi irfani məzmunu ilə seçilir. Cavabımız budur. Çünki bu yalnız və yalnız Füzulinin əsərindəki Leyli Məcnuna aiddir. Nizamiyə aid ola bilməz. Düzgün cavabımız B variantı olacaq. Söz qəzəli haqqında fikirlərdən biri səhvdir. Mükəmməl qəzəllərindən biridir, düzdür. Şair sözlə bağlı öz fikirlərini ifadə eləmişdir. Bu da düzdür. Şeirdə hər bir insanın sözə qiymət verməsi fikri əksini tapmışdır, düzdür. Amma əruzun həzəc bəhrində yox, rəməl bəhrində yazılır. Onu unutmayın. Düzgün cavabımız D variantı olacaq. Söz qəzəlinin dərliyinin əruzun həzəc bəhrində kiri şəklində yazılmışdır. Bir daha dediyim kimi, əruzun həzəc bəhrində yazılmıyım. Ona görə də bir olan variantlarımızı silirik. Bir olan variantlarımız getdi. Bir saniyə. Aha. İkiyə baxaq. Müəllifin bu janra olan qiyməti əks olunub. İndi qaydaq variantlarımıza bir də baxaq. Bu janra olan münasibəti, janr deyil axı, bu qəzər janrına olan qiyməti əks olunmuyub. Ona görə 1-2 getdi. 1-2-ni silsək, 2-ni də silsək, 1-i də silsək və salam qalır bir dənə variantımız. Obrazların müqayisəsi ilə bağlı Leyli zahirən qaydalara tabi olsa da mənlə buna qarşıydı. Düzdür. Gəlin, bir olmayan variantlarımızı siləyik. Atası tərəfindən Kəbəyə aparılır. Kəbəyə aparılan obraz Məcnun obrazı idi. 5 səhvdir. 5 olanlarda silsək. Məktəbdən könüllü imtina edir. Bu tamamilə yanlış fikirdir. Ona görə bunu da silə bilərik. Və salam. Qaldı nə? A variantı. Kitabın yazılma hissəsində. Kitabın yazılma hissəsi diqqətli olundu, tamam fərqlidir. Burada yalnız şairin bəxtindən, kömək diləməsindən və əsərin yazılma səbəbindən, yəni Rum zərflərindən olan xahişindən danışır. Əsərdə alleqoriya yoxdur. Deməli, indi uyğunlaşdırmalıyıq. Alleqoriya yoxdur və nəzimlə yazılır. Sizcə biz bu əsərə hansı xüsusiyyəti götürərik? Götürərik nəyi? Leyli və Məcnun. Alleqoriya yoxdur, nəzimlədir. Çünki burada alleqoriya var olmaz, burada nəsirlədir, həftəcamda alleqoriya var, ona görə birə mütləq A olar. A olan digər variantlarımızı silək. İkiyə baxaq. Həyata əks etdirmə üsulu təhkiyədir, ikili şəkildə yazılıb, fars dilindədir. Deməli, biz buraya ya F-i götürə bilərik, ya C-ni götürə bilərik. Deməli, təhkiyədir, ikili formasında yazılmışdır. Biz bura götürərik F variantını, həftəcamı götürərik. Və çünki fars dilində istəyir, söhbət rəsmən ana dilindədir, bu da gedər. Və salam, 3-ə də götürərik ki, nəsrlə yazılıb, ana dilindədir, alleqoriya var. 3-ə də nə qalır? B qalır, B-yə baxaq. Nəsr şəklindədir, alleqoriya. Alleqoriya olan əsərlər var burada, amma nəsr şəklində yoxdur. Ona görə bu variant da səhvdir. Deməli, bir A, ona olacaq A. 9A. Məni candan usandırdı. Əsərdə real aşıq obrazı canlandırılıb. Bu düzdür. Bir olan variantlar, olmayan variantlarımızı silək. Deyir qəhrəman, sevdiyi zülmlərdən yorulmur. Sevgilisindən geri dönmür.
yorulur, amma geri dönmür. Ona görə 2 səhvdir. 2 olan variantlarda silsəniz və sağ olun. Düzgün cavabınız 1-3-5 qalır. Bir daha təkrar edəm. Biri qəhrəman cəhdi zülmlərdən yorulur, amma sevgisini geri dönmür. Məşuqəni əsərdə qınayır. Bəli, qınayır. Çünki ona qarşılıq vermir deyinə görə. Və salam. Digər variantlarda ki, o 4-də səhvdir, 5-də tamamilə doğru fikirdir.